Azərbaycanın Moldova'daki səfirliyində 28 may Respublika günü qeyd olundu. Tədbirdə dövlət rəsmiləri, ziyalılar, ictimai fəallar, diaspor nümayəndələri və jurnalistlər iştirak etdilər. Çox əziz və hörmətli soydaşlarımız, azərbaycanlılarımız, Sayın Böyünçim, əziz türk qardaşlarım, ata yurduna, qardaş yurduna, doğma yurdunuza, Moldova'da Azərbaycana həmiş olduğu kimi xoş gəlmişsiniz. Burası sizin yurdunuzdur. Daha sonra səfirliyin qarşısında yaradılan Azərbaycan güşəsinin açılışı oldu. Burada Ulu Öndər Heydər Əliyevin büst heykəli quraşdırıldı. Abidənin rəsmi təntənəli açılışı isə gələcək üçün planlaşdırılır. Zaten biz ne diyoruz? Tek millet, iki devlet. Umut ediyorum ve diliyorum ki ilelebet bu birlikteliğimiz sürecektir. Bayramınız, cumhuriyetiniz kutlu olsun diyorum dostlarım. Bundan başqa Azərbaycan güşəsində xatirə lövhəsinin açılışı oldu. Qonaqlar xatirə lövhəsinin qarşısına gül dəstələri düzdülər. Bununla paralel Azərbaycanın vətən müharibəsi şəhidlərinin adını daşıyan bulaq istifadəyə verildi.